Heç vaxt ananı incitmə. İşsiz olsan belə. Ona qarşı hörmətsizlik etmə. Onu tərk etməyə əvəzinə yanında olub xoşbəxt etməyə çalış. Unutma ki, anan olmasaydı sən heç vaxt var ola bilməzdin. Anan o insandır ki, sənə təkcə bu həyatı bəxş etməklə durmayıb, sənə dayaq olur. Təmənnasız sevgisini verir. Pis günündə əlindən tutub sakitləşdirməyə çalışarkən sənin dərdinə ağlayan həyatında yeganə insandır. O həmişə yanındadır. Həmişə səni dinləməyə, dayaq olmağa, doğru yol göstərməyə hazırdır. Yadında saxla. Ananla keçirdiyin hər bir gün bir nemətdir.